Salam, mən İsmailov Aydın Cəlaloğlu, 30 yanvar 1982-ci il təvəllüdlü, Mingəçevir şəhər qeydiyyatı, Azərbaycan vətəndaşı olaraq məmur özbaşınalığına qarşı mübarizə aparmaq üçün, hüquqlarımın qorunması üçün, haqlarımın tapdalanmaması üçün hamının Kürdəxanın türməsi kimi tanıdığı Ədliyyə Nazirliyi Penitensiar Xidmətin Bakı İstintaq Təchizxanasından başda Azərbaycan Respublikasının prezidenti olmaqla müraciət etmək qərarına gəldim. Müraciətimin bu cür olmasına səbəb lazımi qurumlara müraciət etməyimə baxmayaraq bir cavab verməmələridir. Hər hansı bir fərziyyələrə deyil, əlimdə olan rəsmi sübut və dəlillərə istinad edərək deyirəm ki, Prezidentin bir müddət əvvəl ləğv etdiyi keçmiş Milli Təhlükəsizlik Nazirliyinin bəzi əməkdaşlarının etdikləri cinayətləri bugünkü gündə Baş Prokurorluq yanında Korrupsiyaya qarşı Mübarizə Baş İdarəsinin İstintaq İdarəsinin mühüm işlər üzrə müstəntiqi Rüstəmli Hüseyin Həsənoğlu heç kimdən və heç bir qanundan qorxmayaraq edir. Təəssüf doğuran əsas məqamlardan biri də budur ki, bu qanunsuzluğa mötəbər qurumların bəzi məmurları göz yumurlar. Belə ki, bu qanun pozuntusu ilə əlaqədar olaraq Baş Prokurorluğa, Korrupsiyaya qarşı Mübarizə Baş İdarəsinə, Ali Məhkəməyə, Ağır Cinayətlər Məhkəməsinə dəfələrlə yazılı şikayət ərizəsi göndərməyimə baxmayaraq, bu günə qədər nə müsbət, nə mənfi cavab ala bilməmişəm. Dəfələrlə Binəqədi Rayon Məhkəməsi, Apellyasiya Məhkəməsi və Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmə proseslərində əlimdəki sübutları təqdim etsəm də, nə bu sübutları cinayət işinə əlavə etmişlər, nə də bu barədə qərarlarında bir qeydiyyat aparmamışlar. Səbəbini isə qanun pozuntusuna göz yummaları ilə əlaqələndirib, özləri bildiyi kimi bu sübutları işə əlavə edəsi olsalar, gərək müstəntiq barəsində cinayət işi qalxa. Heç kimdə heç bir hakim və ya məmur buna razılıq verə bilməz. Çünki Korrupsiyaya qarşı Mübarizə Baş İdarəsinin müstəntiqini ittiham etmək, özünü ittiham etmək deməkdir. 10 aprel 2019-cu il tarixdə bayırdan poçt vasitəsilə prezidentə ünvanlanan məktub Baş Prokurorluğa istiqamətləndirilmiş. 13 Noyabr 2019-cu il tarixdə Baş Prokurorluğun dediyinə görə Təşkilat Analitik İdarəsinin özünü Rövşən Əhmədov kimi təqdim edən bir prokuror yanıma gəlmişdir. Halbuki həmən gün mən günorta qaldırdığım vəsadədə baxılması üçün Bakı Apellyasiya Məhkəməsinə getməliydim. Bilə-bilə ki, mənim məhkəməm idi. Məhkəmə qabağa gələrək tələm-tələsik qısa müddət ərzində qısa ifadəmi alaraq yenə gələcəyim bildirmiş, lakin bir daha ondan bir xəbər olmamışdır. 09-18-2019-cu il tarixdə həmən qurumda mənə məktub gəlmiş, məktubda da qeyd olunur ki, müstəntiqin hərəkətlərində qanunsuzluq müəyyən olmamışdır. Mən ifadəmi tam verməmişəm. Müstəntiqlə məni üzləşdirən olmayıb. Nəyə araşdırdılar ki, bu qərara gəldilər? Mən bütün adiyyəti olan və olmayan qurumlara şikayət ərizəsi göndərsəm də hələ də bir xəbər yoxdur. Yaşımı və yaşadıqlarımı nəzərə alıb bir qərara gəlirəm ki, bizdə problem varsa mütləq prezident və ya birinci vitse-prezidentin bundan xəbəri olmalıdır. Əgər onların xəbəri olsa, o iş araşdırılır. Yoxsa hara yazırsan yaz, heç kimdə maraqlanası deyil. Əgər türməyə düşmüsənsə, ümumiyyətlə baxan olmayacaq. Necə ki, müstəntiq mənə hədə qorxu gələrək, mənə deyirdi ki, özün hara yazırsan yaz, ailə üzvlərin heç hara yazmasın. Yoxsa problem yaradacam sənə. Necə ki, yaratdı. Təsəvvür edin, ailə üzvü adiyyəti qurumlara müraciət edir. Amma həmən qurumlar deyil, Korrupsiyaya qarşı Mübarizə Baş İdarəsinin başqa müstəntiqi deyil. Şikayət olunan müstəntiq məcbur ailə üzvlərini Korrupsiyaya qarşı Mübarizə Baş İdarəsinə gətirdirərək, vəkillərin iştirakı olmadan sorğu-sual edib ifadəsini alır. Bu hansı qanuna uyğundur bilmirəm. Bəlkə də həmən müstəntiqin öz dövləti və öz qanunları var. Mən prezidentə və birinci vitse prezidentə səslənirəm. Siz həmişə media vasitəsilə bildirmişsiniz ki, Məhmud özbaşınalığa məruz qaldıqda səsinizi qaldırın, hüquqlarınızı qoruyun. Bilirəm ki, bu səs yazısından sonra çox təzyiqlərə məruz qalacağam. Mən nələr gözləyir Allah bilir. Ancaq müstəntiqin bu özbaşınalığına heç bir vaxt razılaşmayıb, sakit qalmayacağam. Mənə əgər hansısa xətər yetirib həyatı təhlükələ rastlaşsam, bunun səbəbkarı müstəntiq Rüstəmli Hüseyin Həsənoğludur. Bilmirəm kimin qohumudur və ya kimin adamıdır. Bir onu bilirəm ki, Baş Prokurorluğun bəzi əməkdaşlarına, məhkəmə sisteminin bəzi hakimlərinə təzyiq göstərə biləcək qədər gücü var. Bir sahibkar olaraq fəaliyyət göstərib, vergilərimi ödəmişəm. Prezident sahibkarlara şərait yaratdıqca bəzi məmurlar bundan istifadə edib sahibkarları soyub özlərini də həbs elətdirirlər. Özləri isə bahalı avtomobilləri və bahalı həyat tərzi keçirirlər. Deməli, 8 mart 2019-cu il tarixdə mən Mingəçevir qeydiyyatı olmaqla Bakı şəhər Binəqədi rayon Biləcəri qəsəbəsində yaşayış evində olarkən qapı döyülmüş 3 nəfər mülki geyində məni tanışları olduqlarını bildirərək məni çölə çağırtdırıb
kim olduqlarını nə mənə, nə ev sahiblərinə bildirmədən, ev sahibləri evə keçdikdən sonra məni birdən-birə söhbət etdiyimiz yerdə qolumu vurub zorla gəldikləri avtomobilə mindirərək məni oğurlayıb Yasamal Polis İdarəsinə gətirdilər. Yasamal Polis İdarəsi də onların adam oğurları deyil, polis əməkdaşları olduqlarını bildim. Verdiyim suallara təhkirdən başqa bir cavab ala bilmədim. Hələ də bu sualların cavabını ala bilmirəm ki, Yasamal Polis işçiləri hansı səbəblə məni Binəqədi ərazisindən oğurlayırlar? Nədən Binəqədi polisi deyil, Yasamal polisi? Deyək ki, əməliyyat məlumat daxil olub ki, cinayətkar Binəqədi rayon ərazisində yaşayış evindədir. Niyə Binəqədi rayon polisinə məlumat verilmir? Niyə Binəqədi polisi gəlmir? Yaxşı, deyək ki, vaxtları olmadı. Niyə qapını döyüb polis olduqlarını bildirmədilər? Niyə cinayətkar və ya təqsirləndirilən şəxs barəsində ev sahiblərinə hansı hakimin və ya prokurorun həbs qərarını və ya axtarışda olması barədə sənəd təqdim etmədilər? Səhərsi gün mən Korrupsiya İdarəsinə, oradan da Binəqədi rayon məhkəməsinə gətirib, həbs qərarı verdirib, yenidən yasamala 11.03.2019-cu il tarixdə Kürdəxan türməsinə göndəriblər. Həbsdən sonra belə məni Binəqədi rayon polis şöbəsinə verməli olduqları halda yenə də Yasamal Polis İdarəsinə saxladılar. Bu barədə Daxili İşlər Nazirliyinə 17.07.2019 tarixdə 17.38-5546 sayılı Yasamal Polis İdarəsində 17.07.2019-cu il tarixdə 17.38-5551 sayılı məktublarla şikayət ərizəsi ilə müraciət etmişəm. Yəqin araşdırma getdiyindən hələ bir cavab yoxdur. Həbs olmağımla bağlı sizə məlumatlandırım. 2018-ci ilin sentyabr ayında Korrupsiyaya qarşı mübarizə baş idarəsində bayramdə şikayət ərizəsi daxil olub. Müstəntiq öz maddi maraqlarını güdərək bu işə prosedural qaydalara riayət etmədən öz rəisini belə aldadaraq bayramdə saxta araş elan etmiş, bu axtarış saxta olduğundan heç bir quruma bu barədə məlumat verməmişdir. Bunları fərziyyələrə deyil, əlimdəki rəsmi qurumların rəsmi sənədlərinə əsaslanıb deyirəm. Belə ki, Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyini Azərpost MMC-nin mənə ünvanladığı 23.05.2019 tarixli 2-11-1-17-2651 sayılı məktubunda göstərilir ki, bayramdə heç bir qurumdan qeydiyyatlı post göndərişi olmamışdır. Qeydiyyatda olduğu Mingəçevir Şəhər Polis Şöbəsinin iki ayrı-ayrı mənə ünvanladığı 04.06.2019-cu il tarixli 158-15-400-2-32-19 sayılı və 13.06.2019-cu il tarixli 158-25-611-2-32-19 sayılı məktublarında bildirilir ki, Mingəçevir Şəhər Polis Şöbəsinə 1 yanvar 2018-ci il tarixdən 10 mart 2019-cu il tarixə dək, yəni həbs olunduğum günə qədər bayramda heç bir qurumda məktub, bildiriş, teleqram gətirilmə, məcburi gətirilmə və ya hər hansı bir sənəd daxil olmayıb. Ancaq qanunvericilik şəxs barəsində ilk olaraq post vasitəsilə, sonra qeydiyyatda olduğu polis şöbəsi üzrə məktub, bildiriş, sonra da məcburi gətirilmə prosedurunun həyata keçirilməsinin vacibliyini bildirir. Müstəntiq bunları etməməyini, yəni qanun pozuntusunu etməyini yaxın qohumlara telefon zəngi etməsi ilə əlaqələndirir. Bütün məlumatları əldə etmək qüdrətinə sahib olan müstəntiq nədənsə Mingəçevir Şəhər Məhkəməsinin bayramda verdiyi nicahın ləğv olunması hökmünə ötəri yanaşaraq keçmiş həyat yoldaşıma zəng vurmuş və məni maraqlanmışdır. Halbuki ailə üzvlərimə zəng vurmalı olduğu halda yad insanlara zəng vurmuşdur. Halbuki ailə üzvlərimizə zəng vurmalı olduğu halda yad insanlara zəng vurmuş və məni maraqlanmışdır. Müstəntiq sadəcə olaraq bu zəngi etmişdir ki, şəxsi işə əlavə edib gələcəkdə əleyhimə istifadə etsin. Çünki mənim mobil nömrəmi belə bilirdi. Bunları da qoyaq bir kənara, keçək saxta axtarış mövzusuna. Cinayət işində 11 dekabr 2018-ci il tarixdə axtarış elan edib və lazımi qurumlara bu barədə məlumat verildiyi qeyd olunur. Lakin Daxili İşlər Nazirliyinin Baş Əməliyyat və Statistik İnformasiya İdarəsinin mənə ünvanladığı 27.05.2019-cu il tarixli 012-25611-I-3219 sayılı məktubunda cinayət işində qeyd olunanlar saxtadır. Bunu mən demirəm. Daxili İşlər Nazirliyi deyir, bu barədə də Baş Prokurorluğa, Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinə və digər qurumlara rəsmi müraciət etmişəm. Lakin onlar da cavabsız qalmışdır. Bu barədə Binəqədi rayon məhkəməsinin 4 hakimi, Bakı Şəhər Apellyasiya məhkəməsinin 9 hakimi, Ağır Cinayətlər məhkəməsinin 3 hakiminə sənədləri təqdim edərək vəsadət qaldırsam da, nə bu sənədlər cinayət işinə əlavə olunmuş, nə də bu barədə qaldırdığım vəsadət müəyyən bəhanələr gətirərək rədd etdikləri qərarlarında bu barədə heç bir qeydlər aparmamışlar. Çünki bu sənədləri rəsmiləşdirib işə əlavə etsələr, gərək məni buraxıb müstəntiq həbs edələr. Korrupsiyaya qarşı mübarizə baş idarəsinin öz başına məmurunu sadə vətəndaşa görə həbs etmək
Daha doğrusu vətəndaşa qarşı etdiyi məmur özbaşınalığına görə həbs etmək ancaq vətənini, xalqını, işini, peşəsini sevib rüşvət almayan məmura, hakimə məxsusdur. Bu saydığım hakimlərin işini yoxlayan olsa, dəymiş ziyanı ödəyib həbs olunanları və dəymiş ziyanı ödəməyib azadlıqda olanları görmək olar. Hakimlər barədə mühüm islahatlar aparılan ölkədə bu nüanslara diqqətlə baxmaq lazımdır. Deməli, dekabr ayının 20-sində öz şəxsi nömrəsində mənə zəng vuran Rüstəmli Hüseyin dekabrın 25-i Korrupsiyaya qarşı mübarizə idarəsində mənimlə görüşdü. İlk olaraq ona mənim barəmdə şikayət ərizəsinə daxil olduğunu, bu işi bağlamaq üçün 250 min manat pulun verilməsini bildirdi. Mən ona etiraz edərək cinayət etmədiyimi, ümumiyyətlə bu qədər pulun kimdənsə almadığımı bildirdikdə o mənə 110 min manat pulun dəymiş deyən ödənilməsinə, qalan pulun isə rüşvət olaraq verilməsini dedi. Mən uzun söhbətdən sonra cinayət etmədiyimi, lakin işin şəffaf aparılması üçün dedikləri dəymiş ziyanı, yəni 110 min manat pulu depozit olaraq qoymağa, əgər cinayət sübutu yetərsə, bu depozitdən ödənilməsinə, əks halda özümə qaytarılmasına razılıq verdiyimi, müstəntiq isə rəisi ilə bu barədə məsləhətləşib mənə xəbər edəcəyini bildirdi. Axşam mənə zəng edib razılıq bildirdi və səhərsi gün, yəni 26 dekabr 2018-ci il tarixdə saat 11 radələrində Korrupsiyaya qarşı mübarizə baş idarəsində 110 min manat pulla gələrək məndən ərizə alınaraq mənə vəkil kimi təqdim olunan Ramiz Rəsulovun, bir müstəntiqin, bir polis işçisinin, bir müstəntiq Rüstəmli Hüseynin, rəis Kamran Əliyevin və mənim adım olmaqla üst nüsxədən ibarət akt tərtib olunaraq yuxarıda qeyd etdiyim sözlər yazıldı. Müstəntiq Rüstəmli Hüseyin rəisə mövzu etmək və imza atdırıb mühür vurmaq üçün depozit olan 110 min manat pulu və üst nüsxəli aktı götürüb getdi. 10 dəqiqəyə qayıdaraq rəisin bundan burada olmamağını, günortdan sonra gəlməli olduğunu bildirdi. Saat 15 radələrində zəng vurub sənədin hazır olub olunmasını soruşdu, rəisin tədbirdə olduğuna görə sabah olacağını, sabah gəlməyini bildirdi. Mən bölgələrə getməli olduğumu, sənədi mənə avtobus vasitəsilə göndərməyini və ya Bakıya gəldikdə görüşüb götürəcəyimi bildirib, 27 dekabrda Mingəçevir şəhərinə polis şöbəsinin pasport qeydiyyatı şöbəsinə getdim. Əgər mən axtarışdaydımsa, niyə müstəntiq mənə həbs etdirmədi? Çünki dəymiş ziyan dediyi məbləği məndən aldı və mən iki dəfə istəyərək qorxmadan, çəkinmədən həmən quruma getdim. Bundan başqa Mingəçevir şəhər polis şöbəsində, pasport qeydiyyatı şöbəsində məni həbs etmədilər. Çünki rəsmi olaraq axtarışda olmamışam. Korrupsiyaya qarşı mübarizə baş idarəsinin qarşısında olan nəzarət kameralarının götürülməsi, habelə müstəntiq və aramda olan telefon danışıqlarının müvafiq operatorlarının qeydinin götürülməsi ilə bağlı baş prokurorluğa və Korrupsiyaya qarşı mübarizə baş idarəsinə ünvanladığım məktublar həmin qurumlara çatmış, çatması ilə bağlı mənə bildiriş gəlmiş, ancaq nə araşdırma aparılmış, nə də bir cavab vermişdilər. Görünür, baş prokurorluğun müraciətlərə baxılması idarəsinin rəisi Anar Məmmədov dövlətdə müftə maaş almağı, vətəndaşların müraciətinə baxmamağa özünə şərəf bilir. Özləri bilə-bilə məktubu cavablandırmırlar ki, dəl və sübutları rahat məhv edə bilsinlər. Ağır Cinayətlər Məhkəməsinin hakimi Mahmud Ağvarov da deyir ki, bu dediklərin dəl və sübut kimi götürülə bilməz. Deyəndə ki, dövlət qurumlarının verdiyi sənədlər, nəzarət kamera görüntüləri və telefon danışıqları dəl və sübut deyilsə, nə qədər cinayətlərin üstadsa bu dəlillərə görə? Onda niyə dəlil sübut kimi istifadə edirdiniz? Yəqin vətəndaşa qarşı dəlil sübutdur, ancaq məmura qarşı dəlil sübut deyil. Axı qanun qarşısında hamı bərabərdir sözləri bizdə mediada tez-tez səslənir. Bu günə qədər məhkəmələrdə keçirilən məhkəmə prosesinin video və audio qeydiyyatının aparılması ilə bağlı vəsadət qaldırsam da hakimlər tərəfindən müxtəlif bahanələr gətirilər, rədd edilmiş, ancaq qərarlarında bu barədə heç bir qeyd aparmamışlar. Günə qədər rayon məhkəməsinin hakimi Elçin Ağayev bildirdi ki, bizdə belə bir avadanlıq yoxdur. Ancaq günə qədər rayon məhkəməsinin yeni açılan inzibati binasının açılışında media vasitəsilə bildirdikləri ən son avadanlıqla təhsis olunmuşdur. Nə oldu, satdılar, yoxsa məhkəmə prosesinin şəffaf aparılmaması üçün bir bəhanə idi? Bu barədə bir nəqədər rayon prokurorluğuna şikayət ərizəsində müraciət etsəm də, bu günə qədər bir cavab yoxdur. Bakı Apellyasiya Məhkəməsinin hakiminə məhkəmə şəffaf aparılsa idi, siz çəkinmədən bu vəsaiti təmin edərək məhkəmənin video və audio qeydlərini aparardınız etirazıma, hakim Faiq Qasımov qışqıraraq mənə təhqir etmiş, nalayiq ifadələr işlətmişdir. Bu barədə də Yasamal rayon prokurorluğuna şikayət ərizəsində müraciət etsəm də, bu günə qədər cavab yoxdur. Hər iki prokurorluğa ünvanladığı məktubda nəzarət kamera görüntülərinin vaxtında götürərək dəlil və sübut kimi saxlamağı xahiş etsəm də heç bir araşdırma aparılmamışdır. Nədənsə vətəndaş barəsində prokurorluğa şikayət ərizəsi daxil olduqda həmən reaksiya verilir. Ancaq məmur barəsində şikayət ərizəsi daxil olduqda heç baxan da olmur. Mən təqsirləndirilən şəxs olaraq 22.06.2019-cu il tarixə dək yanıma izahat almağa gələn müstəntiqin təqdim etdiyi hər bir sənədə mənə elan olunan ittihamla özümü təqsirli bilirəm.
ifadə verməkdən imtina edirəm sözlərini hər bir vərəqə yazaraq imzamı atmışam. Ancaq 22-si, 24-ü və 25-i 6-cı ay 2019-cu il tarixdə müstəntiq yanıma gəlmiş, mənə heç bir sənəd təqdim etməmiş, iradımı bildirmişəm. Təkliflərimə baxmayaraq, vəzifəsindən istifadə edərək məni işlə tanış etməmiş və istədiyi fikirləri yazmışdır. Bu barədə Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Mahmud Ağlarova etirazımı bildirərək, sübut olaraq cinayət işində olan sənədlərə baxıb imza atmağımı, fikirlərimi yazmağımı tapıb, dediklərimi sübut olaraq əlavə etməsini xahiş etsəm də, hakim aqresiv şəkildə mənə qışqıraraq mənə göstəriş vermə. Sən kimsən ki, mənə göstəriş verirsən demişdir. Mən bilmədim ki, araşdırmanı aparmaq üçün məhkəmə katibinə, ya konvoya, ya məhkəmə zalında duran əsgərə müraciət etmək lazımdır. Yoxsa Azərbaycan Respublikası adından çıxış edən səbirlə, təmkinlə, hər kəsi dinləyib səbirlə, təmkinlə araşdırma aparıb qərar verməli olan hakiməmi? 2019-cu ilin yanvar ayının təxminən 15-17 arası müstəntiqdə yenidən Bakı şəhəri Binəqədi rayon Şamaxınqa deyilən ərazidə görüşdük. O mənə hörmət etdiklərini, 50 min rüşvət verməli olduğumu, əks təqdirdə məni uzun müddətli azadlıqdan məhrum edəcəyini bildirdikdə mən etiraz etdim. Cinayət etmədiyimi, heç mədə rüşvət verməyəcəyimi bildirdikdə o mənə ağıllı ol, ağılın o biri qurumlara getməsin ki, 5-10 min verib canını qurtarırsan. Bizdə iş 100 mindən başlayır. Sən də yaxşı qazanırsan. Dərsdən xahiş etmişəm, 50 min manatla bu işi bağlayaq. Etirazımı bildirdim. Fikirləşin, həm depozit getsin, həm də üstəlik 50 min pul istəsinlər. Həm də tutub səni həbs eləsinlər. Mənə deyir ki, sən bizdən kimə şikayət edəsən? Bizdən yuxarısı var ki, mən bilirəm ki, var. Ancaq buradan səslənirəm. Müstəntiq Rüstəm Hüseyin kimdir ki, özünü ən yuxarıda hiss edir? Bəlkə onun başqa fikirləri də var. Nə qədər həbsdə sadə vətəndaş var ki, kimlərinsə əsassız, dəlilsiz sözlərinə, sübutsuz şikayət ərizəsinə əsasən həbsdədirlər. Ancaq mənə bu arada bu sözləri deyəndə deyirlər ki, əsassızdır, özünü müdafiəyə yönümlüdür. Sadə vətəndaşa qarşı olar cinayətçi qaldırmaq, ancaq məmura qarşı olmaz. Mənə qarşı atılan cinayət işində nə qədər təhriflər var, nə qədər qanun pozuntularına yol verilib. 29.06.2019-cu tarixdə iş bağlanır. Ancaq 18.17.2019-cu tarixdə bu işlə bağlı müstəntiq şahid çağırıb ifadəsi alınır. Heç bir şahid ifadəsi alınanda vəkilim yanlarında iştirak edəməyib. Bu barədə korrupsiyaya qarşı Mübarizə Baş İdarəsinin nəzarət kamera görüntülərinə baxıla və müstəntiqlə şahid arasında olan telefon danışığı yoxlanıla bilər. Bu və buna bənzər qanun pozuntularına yol verilən sübut və dəlillər saxtalaşdırılan, ifadələr təhrif olunan cinayət işində bir-bir sübutları göstərə və izahını verə bilərəm. Heç bir qurumdan barəmdə xasiyyətləmə almayan müstəntiq necə məni xarakterizdir, mən bilə bilmirəm. Mən heç kimi xahiş etmirəm ki, məni günü sabah buraxsınlar. Bir tək istəyim var. Xalqını, millətini, peşəsini, işini sevən dürüst bir hüquqşünas məmur bu işi araşdırsın. Tam olaraq ifadəmi alsın. İfadəmə uyğun araşdırma aparsın. Ödədiyim depozit geri qaytarılsın. Cinayət etməyim sübuta yetərsə, dəymiş deyən o depozitdən ödənsin. Əks təqdirdə depozitim tam özümə qaytarılsın. İş iddiasına qaytarılsın. Məni qanunsuz yaşayış evindən aparanlar, yalancı cinayət işi açıb məni günahsızlığımı bilə-bilə azadlıqdan məhrum edən müstəntiq Rüstəmli Hüseyin Həsənoğlu və onun bu əməllərinə göz yuman məmurlar cəzalandırılsın. Əvvəllər keçmiş Milli Təhlükəsizlik Nazirliyinin bəzi əməkdaşları sahibkarları çağırıb pullarını alıb özlərini həbsə atdığı əməlləri bugün Rüstəmli Hüseyin öz vəzifəsindən istifadə edərək qorxmadan, çəkinmədən edir. Bugünə qədər əli hər bir quruma uzanıb təzyiq göstərməyə bacaran bu məmurun saxlanıldığım təcrizxanaya təzyiq göstərərək mənə qarşı problemin yaradılmaması üçün bu səs yazımı səsləndirdikdən təxminən 5 gün sonra mən azlıq aksiyasına başlayıram. Əvvəl qeyd etdiyim kimi, başıma bir iş gələrsə, hamının bundan xəbəri olacaq və bu işdə müstəntiq Rüstəmli Hüseyin Həsənoğlunun birbaşa əlaqəsi olacaq. Tam vəziyyət daşıdığını bildirirəm. Azlıq aksiyam 23.08.2019-cu il, yəni avqustun 23-dən başlayır. Bu işə düzgün baxılmayana qədər də azlıq aksiyam davam edəcəkdir. Bütün hücumlara, təzyiqlərə, təsirlərə sonra da etap gətirməyə hazıram. Mən bu xalqın nümayəndəsiyəm, əvvəlcədən minnətdarlığımı bildirirəm.